Hörmətli izləyicilərimiz, evdəki bütün bahalı əşyalarla birlikdə şəxsi tikili, illərin evi, qoşa kubik, 4 sot torpaq sahəsində. Deməli, marşrutda məktəbə 100 metrlik məsafədə elə bir evimiz çıxıb satışa. Evin gözəlliyi, keyfiyyəti, genişliyi bir yana qiyməti su qiymətinə, hörmətli izləyicilər. Bura evin qonaq otağı. Baxın, görürsüz. Bunlar hamısı xərcdir. Özünüz başa düşürsünüz. İşıqlandırmasıdır qəşəng. İstipoluna qədər. Qardaş deyir, hətta çöldə söhbətgah var, pisetka var. Ora qədər, yəni ora qədər qardaş istipol eləyib. Qazdır, sudur, işıqdır, hamısı qaydasında. Kanalizasiya mərkəzləşdirilmiş kanalizasiya sistemi. İndi qiymət deyəcəm sizə. Bəlkə də elə biləcəksiniz ki, bu evin qiyməti reklam xarakterlidir. Heç bir reklam yoxdur. Həqiqətdir. Qardaş ucuz qiymətə. Baxın, illərlə əziyyət çəkdiyi, yığdığı bu evi ucuz qiymətə satır. Kamera sisteminə qədər baxın qaydasındadır. İndi sizə evin qabağını göstərəcəm. Dəhşət bir evdir. Bir dəqiqəyə sizə göstərirəm. Hörmətli izləyicilər, evə baxın bir dənə, evə baxın. Hələ evin giriş hissəsinə baxın. Evin giriş hissəsinə baxın. Məhəlləsi qəşəng, giriş hissəsi əla. Deməli, orada da işıqlandırmasına qədər var. Orada da kamera sisteminə qədər. Sayğaclar hamısı qaydasındadır. Əla variantdır. 4 sot torpaq sahəsində, evin arxasında da torpaq sahəsi var. 79 min manata belə bir şey yoxdur, hörmətli. Əl qapısına qədər, jalüz qapısı pultla idarə olunur. Əla variantdır. Deməli, pisetkası gələcəyinə burada biraz düzəldərsiz lambirindən, mambirindən. Burada bulağına qədər və evin arxa tərəfində də bir sotdan çox torpaq sahəsi var. O da elə üstündə verilir, qiymətə daxildir. 79 min manata, hörmətli izləyicilərimiz. 4 sot torpaq sahəsində bu gördüyünüz ev satılır. Evin hər tərəfi baxın suvanıb, üstü paket qrişadır, hörmətli izləyicilər. Ev kimə maraqlıdırsa zəng vursun. Evin sənədi torpağın kupçasıdır. Təyinatı kənd təsərrüfatıdır. Yəni bu ərazidə bütün evlərdə sənəd belədir. Allahın köməyi ilə təyinat dəyişir. Fərdi yaşayış olanda hə, yenə də gedərsiniz evinizə kupça alarsınız, qeydiyyata düşərsiniz. Əla evdir. Bu pul üçün bura həqiqətən də pul çox az puldur da. Yəni buna baxın bir dənə. Bura baxın, gözəllikdir, hörmətli izləyicilər.